Ukraynada baş verən müharibə və quraqlıq səbəbindən onun qiymətində müəyyən bahalaşmalar gözlənilir. Bunu yaxın günlərdə piştaxtalarda da hiss edəcək. Sentyabrda bunun təsirini görəcəyik. Bunu onun qiymətinin bahalaşacağı xəbərləri ilə bağlı oxaza açıqlama verən iqtisadçı ekspert Asif İbrahimli deyib. Xatırladaq ki, Ukrayna və Rusiya müharibəsi səbəbindən bir çox ərzaq məhsullarının qiymətində bahalaşma müşahidə olunur. Bütün dünyada baş verən qlobal inflyasiya Ukraynadakı müharibə ilə əlaqələndirilir. Bahalaşma ölkəmizdən də yan keçmirik. Ərzaq məhsullarının qiymətində kəskin bahalaşma müşahidə olunur. Bu azmış kimi un məhsullarının qiymətinin yaxın günlərdə artacağı ilə bağlı məlumatlar dolaşır. Xüsusən də onun qiymətinin qalxacağı bildirilir. Bəs görəsən bu informasiyalar nə dərəcədə həqiqəti əks etdirir? İqtisadçının sözlərinə görə müharibə taxıl ehtiyatına öz mənfi təsirini göstərib. Dünyanın 25% taxıl ehtiyatını təmin edən iki ölkə arasında hazırda müharibə var. Rusiyaya tətbiq olunan sanksiyalar, embarqolar eyni zamanda Ukraynanın öz məhsulunu ölkədən çıxara bilməməsi problemi də var idi. Artıq Ukrayna dəniz ölkəsi deyil. Ukraynanın Qara dənizdəki bütün portları, limanları Rusiyanın nəzarət altındadır. Taxıl koridoru ilə bağlı İstanbulda imzalanan müqavilə əsnasında Ukraynadan gələn taxıl Türkiyə vasitəsilə dünya bazarına çıxarılacaq. Bu dənli bitkilərdən, taxıl və buğdadan əldə olunan məhsulların qiymətinə nisbətən təsir göstərəcək. Asif İbrahimli qeyd edib ki, sentyabr ayında piştaxtalarda qiymət artımının şahidi olacağıq. Un və un məhsullarının qiymətində sentyabr ayında artım sənilir. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahtekarlığ Komitəsinin üzvü deputat Aydin Hüseynov isə əlavə edib ki, Dünyada gedən proseslər Azərbaycanın taxıl bazarına da öz təsirini göstərir. Məlumdur ki, ümumən taxıl məhsulları ilə bağlı dünya bazarlarında qiymət artımları mövcuddur. Rusiya-Ukrayna müharibəsi və digər geosiyasi proseslər bu amillərə təsir edir. Taxıl ehtiyatları üçün Azərbaycan hökuməti müvafiq addımlar atır. 70%-dən çox taxıl idxal edirik. İdxalımızın 95%-ni Rusiyadan alırıq. Bu proseslər müəyyən dərəcədə önəmli şəkildə köməkli edəcək. Digər tərəfdən biz taxıl idxal edirik. Ona görə dünya bazarında gedən proseslər Azərbaycanın taxıl bazarına da öz təsirini göstərir. Azərbaycan da taxıl və un um məhsullarının qiymətində kəskin bahalaşmanın qarşısını alınması üçün müvafiq tədbirləri həyata keçirir. İdxaldan asılı olduğumuz üçün dünya bazarında qiymətlər bizim bazara da təsir edir. Maksimum çalışır ki, vətəndaşlarımız üçün qiymətlər əl çatandır.